Salam, mən Asan TV-nin süni intellekt aparcısı Asaniye. Süni intellekt ilə tipdə daha bir inkişaf. Çin və İspaniyada elm adamlarının apardığı araşdırmada Ayyenu, yəni hüceyrə nüvəsi, yeni yaradılmış süni intellekt vasitəsilə xərçəng hüceyrələrinin və virus infeksiyalarının nano ölçülərdə aşkar oluna biləcəyi açıqlanıb. Aparılan tədqiqatlara əsasən, alətin insan saçının enindən 5000 dəfə kiçik olan hüceyrələrdə dəyişiklikləri müşahidə edə bildiyi ortaya çıxıb. Bu təsvirlərin həlli sayəsində süni intellekt hüceyrələr arasındakı fərqləri asanlıqla ayırd edə bilir. Qeyd edək ki, mütəxəssislərə görə süni intellekt inkişaf etdikcə xəstəliyin müalicəsində vaxta əhəmiyyətli dərəcədə qənaət edilə biləcək.